Bakının ev sahibliyi etdiyi atıcılıq üzrə Dünya Çempionatının açılış mərasimi keçirildi. Bakı Kristal Zalında baş tutan mərasimdə əvvəlcə iştirakçı ölkələrin bayraqları təqdim edildi. Ardınca ev sahibi Azərbaycanın bayrağı səhnəyə gətirildi və dövlət himnimiz səsləndirildi. Gənclər və İdman Naziri Fərid Qayıbov çıxış edərək tədbir iştirakçılarını salamladı. Azərbaycanda idmanın dövlət siyasəti olduğunu bildirən Nazir bütün idmançılara uğurlar arzuladı. Bundan sonra Azərbaycan idmançıları Beynəlxalq Atıcılıq İdmanı Federasiyasının bayrağını səhnəyə gətirdilər. Federasiya Prezidenti Luciano Rossi Bakının bir sıra beynəlxalq yarışlara ev sahibliyi etdiyini vurguladı. Qurum rəhbəri gözəl yarış olacağına ümid etdiyini söylədi. Çıxışlardan sonra mərasim bədii hissə ilə davam etdi. Qeyd edək ki, Dünya Çempionatında 101 ölkədən 1239 atıcı 55 növdə mübarizə aparır. Ölkəmiz bu yarışda 31 idmançı ilə təmsil olunur. Dünya Çempionatına sentyabrın 1-də yekun vurulacaq.